Урок первый. Упражнение первое. Прочтите следующее звукосочетание и слова. Га, го, ре, ру, г, ре, ха, хе, хи, э, а, ф, фи, дза, ди, Jo, z, zu, at, ot, ut, ger, güt, gel, hel, hal, gir, geri, cor, baha, bes, ağ, sağ, çağ, oğul, noğul, mağaza, ağıl, ağat, boğaz, cəhd, qıfıl, qoca, dahi, dəfə, dəfin, dəcəl, əgər, əlat, əncir, ərəfə, Gil, gilas, girdə, gübrə, gün, güt, gen, ocaq, rica, igid, kifir, get, gecə, əcəl, zəif, zərf, ifa, iflas, ixrac, İdarə, icra, necə, mərd, əcəb, xərc, nahaq, sağ, çağ, oğul, noğul, mağaza, ağıl, icarə, icra, necə, mərd, əcəb, xərc.